Bayraq günü münasibətilə Sumqayıt Diagnostika Mərkəzi 8-9 noyabr tarixlərində növbəti pulsuz aksiya həyata keçirir. Kardiologiya sahəsində uzun illər təcrübəyə malik Arif Yusifovun baş həkimi olduğu Sumqayıt Diagnostika Mərkəzində kardioloqun baxışı, pediatr, stomatoloji, fizioterapevtik müayinələr pulsuz təşkil olunacaq. Cəmi 10 manat ödəməklə bütün daxili orqanlar ultrasəs müayinəsindən keçiriləcək, bundan əlavə laborator analizlərə və digər prosedurlara endirim olacaq. Ünvan: Sumqayıt şəhər 1-ci mikrorayon, Səməd Vurğun küçəsi, 33/130, Şəhidlər xiyabanı ilə üzbəüz. Telefon: 050-772-03-13, 018-65-2-03-13. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.